Salam, sənə heç olubmu? Baxırsan ki, kiminsə heç bir xüsusi istedadı yoxdur, amma inanılmaz nəticələr əldə edir. Bəli. Və ya tam əksi, tanıdığın ən ağıllı, ən bacarıqlı insan olduğu yerdə sayır. Dəqiq. Bu sual yəqin ki, hamımızın ağlından keçib. Bugün biz uğurun gizli düsturunu anlamaq üçün səninlə birlikdə bir neçə mənbənin dərinliyinə inəcək. Və söhbət IQ-dan, fitri istedaddan və ya şansdan getmir. Daha fundamental bir şeydən gedir. Bəli. Bugün əlimizdəki materiallar psixoloq Angela Duckworth'un bestseller olan Grit, yəni Əzm adlı kitabı, onun məşhur TED çıxışları və müsahibələridir. Məqsədimiz bu əzm anlayışının əslində nə olduğunu anlamaqdır və niyə onun istedaddan daha güclü bir proqnozlaşdırıcı olduğunu görməkdir. Təbii ki, başlamazdan əvvəl onu da deyək ki, bizim məqsədimiz bu fikirləri müdafiə etmək deyil. Xeyr, biz sadəcə bu mənbələrdə, yəni Duckworth'un araşdırmalarında nələr deyildiyini sənin üçün təhlil edirik. Və hər şey çox sadə bir yerdə başlayır. New Yorkda bir dövlət məktəbinin riyaziyyat sinfində. Aha, Angela Duckworth o zaman hələ psixoloq değildi. 27 yaşında gənc bir müəllim idi və sinfində çox qəribə bir mənzərə görürdü. Nə görürdü? O, görürdü ki, riyaziyyatı ən sürətli qavrayan, ən yüksək IQ test nəticələri göstərən şagirdləri heç də həmişə ilin sonunda ən yaxşı qiymətləri almırdılar. Düzdür. Digər tərəfdən, bəzi orta səviyyəli, hətta biraz çətinlik çəkən şagirdlər vardı ki, ilin sonunda hamını heyrətləndiриrdilər. Deməli, aradakı fərq zəka deyildi. Qətiyyən. Fərq başqa bir şeydi. Yəqin ki, bir çox müəllim bunu hər gün görür. Amma hamı işini gücünə atıb bunun səbəbini araşdırmaq üçün psixologiya üzrə doktoranturaya girmir. Amma Duckworth məhz bunu etdi. Bu sual onun üçün bir vəsvəsiyə çevrildi. Ən yaxşıları ən yaxşılardan ayıran nədir? Və o, bu sualın cavabını tapmaq üçün çox fərqli qrupları araşdırmağa başladı, elə deyilmi? Bəli, söhbət təkcə məktəblilərdən getmir. O, West Point Hərbi Akademiyasının ən sərt təlimlərindən keçən kursantları, ölkənin ən çətin orfoqrafiya yarışmasına qatılan uşaqları, böyük şirkətlərdə çalışan satış menecerlərini, hətta Silikon vadisindəki startap qurucularını belə araşdırdı. Bu qədər fərqli sahələrdəki ən uğurlu insanları birləşdirən ortaq cəhət nə ola bilərdi? Cavab nə istedad idi, nə sosial zəka, nə xarici görünüş. Nə də fiziki sağlamlıq. Bəli, cavab bircə söz idi, əzm. Yaxşı, gəl bu əzm sözünü biraz açaq, çünki çox vaxt bu sadəcə inadla bir işin üstünə getmək kimi başa düşülür. Əlbəttə, bu çox yayılmış yanlış anlamadır. Duckworth'un tərifi fərqlidir. O deyir ki, əzm sadəcə çox çalışmaq deyil. Bəs nədir? Əzm, uzun müddətli hədəflər üçün duyulan ehtiras və bu hədəfə çatmaq üçün göstərilən səbrin birləşməsidir. Həyatı bir sprint kimi yox, bir marafon kimi yaşamaq. Məhz elə. Söhbət bir həftə və ya bir ay gərgin işləməkdən getmir. Söhbət eyni hədəfə, eyni xəyala, illərlə sadiq qalmaqdan gedir. Uğursuzluqlara, cansıxıcılığa, durğunluq dövrlərinə baxmayaraq yola davam etməkdən. Bəli. Marafon bənzətməsi çox güclüdür. Gəl bunu daha real bir nümunə ilə canlandıraq. Mənbələrdəki o West Point araşdırması məni çox təəccübləndirdi. Bəli. ABŞ-ın ən sərt, ən prestijli hərbi akademiyası. Ora qəbul olmaq özü böyük bir uğurdur. On minlərlə namizəd arasından seçilirsən. Dəqiq. Və qəbul prosesi inanılmaz dərəcədə ağırdır. Yüksək qiymətlər, liderlik bacarıqları, fiziki testlər. Hər cür ölçü vahidindən istifadə edirlər. Amma ən heyrətamiz olan nə idi? O idi ki, onların bütün o mürəkkəb qəbul sistemi kimin o ilkin, dözülməz təlimi sona qədər tamamlayacağını təxmin edə bilmirdi. O canavar kazarması adlanan təlimi. Bəli. Hər il kursantların bir qismi təlimin ortasında oranı tərk edirdi. Bir dəqiqə. Yəni, bütün o bahalı testlər, fiziki hazırlıq, müsahibələr bir tərəfə, bir neçə sualdan ibarət psixoloji test bir tərəfə. Tamamilə. Duckworth'un hazırladığı əzm şkalası adlı qısa sorğu verəgi akademiyanın bütün testlərindən daha dəqiq proqnoz verdi. Necə yəni? Nə kimi suallar vardı o sorğuda? Çox sadə görünən ifadələr. Məsələn, yeni fikirlər bəzən diqqətimi əsas hədəflərimdən yayındırır və ya mən çətinlikləri aşmağı sevirəm. Və nəticə nə oldu? Nəticə birmənalı idi. Təlimi sona çatdıranları digərlərindən ayıran nə əzələ gücü, nə də zəka idi. Xarakterdəki dözümlülüyü idi.
Yəni əzmkarlıq, sonradan qazanmaq olar. Əla sualdır və xoşbəxtlikdən Duckworth'un cavabı çox nikbindir. O deyir ki, əzm DNT-mizə yazılmış, dəyişməz bir xüsusiyyət deyil. Yəni öyrənilə bilən bir şeydir. Bəli, inkişaf etdirilə bilən bir keyfiyyətdir. Mənbələrə görə o, əzmin içərdən xaricə doğru inkişaf etdirildiyini deyir və bunu 4 əsas komponentə ayırır. Yaxşı, gəl bu komponentləri bir-bir açaq. Birincisi nədir? Birincisi və bəlkə də ən əsası maraqdır. Hər şey buradan başlayır. Məntiqlidir. Çünki marağını çəkməyən bir şeyə qarşı illərlə ehtiras və səbir göstərə bilməzsən. Düzdür. Gördüyün iş sənə daxili bir zövq verməlidir. Bu o demək deyil ki, hər anı əyləncəli olmalıdır. Amma ümumilikdə proses səni cəlb etməlidir. Bu məsələdə insanlar çox vaxt səhvə yol verir. Öz ehtiraslarını tapmaq üçün aylarla düşünürlər, kitablar oxuyurlar. Amma Duckworth deyir ki, yox, oturub gözləmə, get nəsə elə. Marağı kəşf etməyin yolu düşünmək yox, təcrübədən keçirməkdir. Onun verdiyi məsləhət də buydu. Yoxla. Bəli, ticarətin sənə uyğun olub-olmadığını bilmək üçün biznes planları yazma. Sadəcə bir qələmi onlayn satmağa cəhd et. Yəni kiçik bir addım at. Məhz elə. Maraq, dünya ilə qarşılıqlı əlaqədə olarkən yaranan bir qığılcımdır. Yaxşı, marağı tapdıq. Deyək ki, bir qığılcım yarandı. Bəs sonra sadəcə eyni şeyi 100 dəfə təkrar etmək kifayətdirmi? Mən bir çox şeylə maraqlanmışam, amma bir müddət sonra ya cansıxıcı olub ya da... İrəliyə bilmədiyini görüb atmısan. Bəli. Bax, bu bizi ikinci kritik komponentə gətirir. Şuurlu məşq. Bu, Anders Eriksonun məşhurlaşdırdığı bir anlayışdır, eləmi? Bəli. Duckworth deyir ki, əzmli insanlar sadəcə məşq etmirlər. Onlar şuurlu məşq edirlər. Yəni, eyni şeyi mexaniki olaraq təkrarlamaq əvəzinə məqsədyönlü şəkildə özlərini inkişaf etdirməyə çalışırlar. Yəni, bunun mənası nədir? Bu o deməkdir ki, sən şuurlu olaraq öz komfort zonandan kənara çıxırsan. Konkret, ölçülə bilən hədəflər qoyursan. Zəif tərəflərinə fokuslanırsan. Və ən əsası, davamlı olaraq rəy axtarırsan və səhvlərindən nəticə çıxarırsan. Bir şahmat ustası sadəcə şahmat oynamır. O, məğlub olduğu oyunları analiz edir. Və ya bir pianoçu sevdiyi əsəri 100 dəfə ifa etmir, barmaqlarının ilişdiyi o çətin hissəni dəfələrlə məşq edir. Dəqiq. Bu çətindir, əziyyətlidir, amma ustalığa gedən tək yol budur. Bu şuurlu məşq çox əziyyətli səslənir. Hər gün öz zəif tərəflərindən üzləşmək, komfort zonandan çıxmaq, insanı o çətinliklərin içindən keçirən nədir? Motivasiya haradan gəlir? Bu sual bizi üçüncü komponentə aparır. Məqsəd. Ən əzmli insanlar adətən gördükləri işin sadəcə özləri üçün deyil, başqaları üçün də bir məna daşıdığına inanırlar. Gördükləri iş özlərindən daha böyük bir şeyə xidmət edir. Sənin niyə sualının cavabı? Bəli. O üçkərpiz ustasının hekayəsi yəqin yadındadır. Hə, çox sadə, amma çox güclü bir hekayədir. Bir nəfər üçkərpiz ustasından soruşur ki, nə iş görürsünüz? Birincisi bezgin bir halda cavab verir. Kərpiz örürəm. İkincisi biraz daha həvəslə deyir, kilsə tikirəm. Üçüncüsü isə gözləri parlayaraq cavab verir. Allahın evini inşa edirəm. Hər üçü eyni işi görür, amma yanaşma tamamilə fərqlidir. Dəqiq. Birincisinin bir işi var, ikincisinin bir karyerası, üçüncüsünün isə bir missiyası, bir məqsədi var. Gördüyün işi daha böyük bir məqsədə bağlayanda, şuurlu məşqin əziyyəti mənalı olur. Və motivasiya xarici amillərdən yox, daxildən gəlir. Bəli. Deməli, marağın var, şuurlu məşq edirsən və bir məqsədin var. Hər şey əladır. Amma həyatda bəzən hər şeyi düz etsən də yenə də uğursuz olursan. Bir divara dəyirsən, ümidini itirirsən. Bu da bizi sonuncu və bəlkə də ən vacib komponentə gətirir. Ümid. Amma bu, yəqin ki, inşallah hər şey yaxşı olar tipli bir ümid deyil. Xeyr, bu passiv bir gözlənti deyil. Bu, aktiv, öyrənilmiş bir nikbinlikdir. Sənin öz səylərinin gələcəyi dəyişdirə biləcəyinə dair dərin bir inancdır. Yəni, yıxıla bilərəm, amma yenidən ayağa qalxmaq mənim əlimdədir, düşüncəsin. Məsələn, bu, psixoloq Karol Dweck'in inkişaf düşüncəsi, yəni growth mindset dediyi anlayışla çox bağlıdır. Bacarıqlarının sabit olmadığına, səy göstərərək onları inkişaf etdirə biləcəyinə inanmaq. Bəli. Bu ümid olmasa, ilk ciddi maneədə təslim olmaq qaçınılmazdır. Bu 4 komponent, maraq, şuurlu məşq, məqsəd və ümid
bir araya gələndə əzmin portretini yaradır. Amma məni ən çox düşündürən bir sual var. Bir təhlükə də var axı. Nə təhlükəsi? İnsan nə vaxt əzmli olduğunu, nə vaxt isə sadəcə başını divara vurduğunu necə bilə bilər? Batmaqda olan bir gəmidə inadla qalmaq qəhrəmanlıq deyil, axmaqlıqdır. Bu əla nöqtədir və Dakvart da məhz bu incə xəttə toxunur. O, bunu izah etmək üçün texnologiya dünyasından çox kəskin bir nümunə verir. BlackBerry və Apple. Aha, BlackBerry bir vaxtlar mobil dünyanın kralı idi. Dəqiq. Və onun qurucusu Mike Lazaridis inanılmaz dərəcədə əzmli bir mühəndis idi. Lakin 2007-ci ildə iPhone təqdim olunanda O, inadla israr etdi ki, heç kim fiziki klaviaturasız telefonda internetə girmək istəməz. bəli, o bu fikrə illərlə sadiq qaldı, bütün dəlillər əksini göstərsə də. Nəticə isə hamımıza məlumdur. Bir neçə il ərzində BlackBerry-nin bazar payı demək olar ki, sıfıra düşdü. Bu, səmərəsiz inadkarlıqdır. Tamamilə. Faktlara göz yummaqdı. Apple isə çevik əzmi nümayiş etdirdi. Onların da böyük bir hədəfi vardı. İnsanların texnologiya ilə ünsiyyət tərzini dəyişdirmək. Bəli, bu hədəfə dəlicəsinə bağlı idilər. Lakin bu hədəfə gedən yolda metodları çevik idi. Bir prototip işləməyəndə, bir dizayn bəyənilməyəndə ona inadla yapışmırdılar. Onu kənara atıb yenidən başlamaqdan çəkinmirdilər. Fərq budur. İnadkar insan öz ilkin metoduna aşıqdır. Əzmli insan isə öz son hədəfinə aşıqdır. Və o hədəfə çatmaq üçün lazım gələrsə metodlarını dəyişməyə hazırdır. Yəni şuar belədir. İlkin fikrinə deyil, faktlara və son məqsədinə sadiq ol. Belədir. Bütün bu danışdıqlarımızı yekunlaşdırsaq, bu sənin üçün, bizim dinləyicimiz üçün nə deməkdir? Mənə elə gəlir ki, ən güclü mesaj Angela Duckworth'ın öz hekayəsində gizlidir. Atasının ona dediyi o söz. Bəli, o tez-tez atasının ona uşaqlıqda dediyi bir sözü xatırlayır. Bilirsən, sən dahi deyilsən. Bu, bir uşaq üçün çox ağır sözlərdir. Amma Angela bunu bir təhqir kimi yox, bir fakt kimi qəbul etdiyini deyir. O, həqiqətən də sinifdəki ən ağıllı uşaq deyildi. Amma atasının bu sözü onu ruhdan salmaq əvəzinə ona fərqli bir yol göstərdi. O başa düşdü ki, əgər zəkasıyla fərqlənə bilmirsə, deməli səylərlə fərqlənməlidir. Və illər sonra dahi olmadığı halda apardığı araşdırmalara görə MacArthur dahililik grantını qazandı. Çox ironikdir. Dəhşət bir hekayədir. Bu, bizim istedada olan baxışımızı da şübhə altına alır. Biz nəticəyə heyran oluruq. Olimpiya medalı qazanan üzgüçüyə, bestseller yazan müəllifə. Və dərhal deyirik ki, o, bunun üçün doğulu, fitri istedadı var. Dəqiq. Biz nəticəni romantikləşdiririk. Amma o üzgüçünün 15 il boyunca hər səhər saat 5-də buz kimi hovuza tullanmasını Və ya o yazıçının yüzlərlə dəfə rədd cavabı almasına baxmayaraq yazmağa davam etməsini görmək istəmirik. biz prosesin çətinliyini, cansıxıcılığını görməzdən gəlirik. Mükəmməlliyin özünü sevirik, amma mükəmməlliyə aparan minlərlə qeyri-mükəmməl addımı görmək istəmirik. Elə isə bugün səndən bunu düşünməyini istəyirik. Həyatında hansı işləri yarımçıq qoymusan? Bəlkə yeni bir dil öyrənməyə başlamısan, bir musiqi alətində ifa etməyə cəhd etmisən? Və ya bir biznes qurmaq istəmisən, ilk çətinlikdə, ilk uğursuzluqda, yəqin ki, bu mənlik deyil deyib, kənara çəkilmisənmi? Və son bir təhrik edici fikir. Böyük, qəhrəmancasına sıçrayışlardan ibarət deyil. Bəlkə də uğur sadəcə olaraq hər gün atılan kiçik, ardıcıl, bəzən hətta cansıxıcı addımların cəmindən ibarətdir. Bəlkə bir daha cəhd edəsən, bir gün boyunca saatlarla yox, sadəcə hər gün 10 dəqiqə. Bəlkə də qəhrəmanlıq bugün təslim olmamaqdır. Zamanla toplanan o 10 dəqiqələr görəsən nələri inşa edə bilər?